orda eyni girməzik. Ölməyiblər şəhidlər. Ölməyiblər şəhidlər. Ağlama sən, qərənfil. Düşmə ayrı bir can şəhidlərin yanından. Sən özün də şəhidsən. Güc qüvvət alıb ondan. Tökmə gözün yaşını. Ağlama sən, qərənfil. Sənin qutan şəhidin ürəyindən su içir. Əynindəki libası şəhidlər özü biçir. Vətən sağ olsun deyib, onlar canından keçir. Bu amalı alqışla özləri ölçüb, biçib. Səril ayaqlarına, səril ayaqlarına. Ağlama sən, qərənfil. Artıq 30 il keçir söylənilən o vaxtdan. Qırmızı imperiya düşməkdəydi taxtdan. Xalqlar tamam bezmişdi bu mövcud ittifaqdan. Qurtulmaq istəyirdi bu hiylə, bu nifaqdan. İmperiyanın durumu xoşa gələn deyildi. O zor göstərirdi, dediyini deyirdi. Qan töküldü Bakıda. Haqsız qan, günahsız qan. Bakı ağır zərbəni alırdı qardaşından. İlahi, nə qardaş, nə ittifak, nə müttəfiqlikdir bu. Totalitar bir rejim, vulqar vəhşilikdir bu. 70 il qardaş deyib, aləmə haray çəkəm. Necə olur ağacı indi kəsir kökündən? Necə olur? Xilaskar saydığımız bir ordu öz doğma qardaşına arxadan zərbə vurdu. Necə olur? İllərlə böyük qardaş dediyi silahsız qardaşına indi çəkir tətiyi. Qoy açılsın iç üzü, tanısın bütün aləm. İblisə uyanlar da iblisdən betərdilər. 70 il mənimsədi həm varımı, yoxumu. Azım bizə saxladı, o apardı çoxunu. Tariximi yanlayıb, saxta tarix yarattı. Hər an bir hilə vurub, üstümüzə şər attı. Aman Allah, bir gecənin içində qana bələndi şəhər. İlahi, bu müthiş gecə bitmir. Açmaq istəmir səhər. Güllə yağış tək dökür, vermək bilmir ara. Yox idi əməl edən beynəlxalq normalara. Qırdılar neçə gəncin nakam məhəbbətini. Qazandılar millətin qəzəbin, nifrətini. İlham ilə Fərizə. İlham ilə Fərizə yenicə evlənmişdi. Arzular haçalandı, bir nöqtədə kəsişdi. İlham şəhid oldu. Həmin gecə günahsız Fərizə bircə gündə yaşamadı İlhamsız. İlham, İlham yoxdursa bəs mən necə yaşamadım?
yaşayıp bu acını niskili yüreğimde yaşayıp. Yok, yok, sevgim şehit olursa özümde ölem gerek. Şəhid oldu. Xiyabanda şəhid tək cüt məzara qoyuldu. Namus, qeyrət simvolu ucaqdı gənclərimiz. Bir sevgi dastanını yaşatdı gənclərimiz. Məni necə tərk etdin? Ana, düşünmə, düşünmə, ölümə təslim olmuşam. Ağlama anacan, ağlama belə. Şəhid anaları gərək seçilə. Ana, biz ki nümunəyik gənc nəsillərə, mərdlik, şücayətdən mən yoğrulmuşam. Düşünmə, düşünmə, ölümə təslim olmuşam. Nənəm, burla qatın, həm banut səhsə. Ulu babalarım beyrəklə babə, at üstən, yəhərdən mən doğulmuşam, düşünmə ölümə təslim olmuşam. Ay oğul, qəlblərdə yuva salmısan, qanınla şəhidli yadını almışsan, düşünmə ölümə təslim olmuşam. Artık yetişim zaman, bu vatanın emridir. Atanasın, kardeş tabasını hiç vaktarda koymasın. Şereftir, akıtsa kan, bu vatanın emridir. Çağırır Azerbaycan. Düşmenden kısas alak, ona yerin göstereyim. Qisası qiyamətə qoymaq olmaz bir can. Müzəffər ordu kimi bir yumruqda birləşək. Bu vətənin əmridir. Çağırır Azərbaycan. Sarılaraq silaha, düşmənə qan duraq. Qoy şəhid qan olsun tökülən hər damla qan. İndi vardır qürurum, and yerim, canım, canım,
çiçəklənir. Müstəqil, azad Azərbaycanım. İndi gəlir dünyanın hər yerindən qonağım. BMT kürsüsündən eşidilir sorağım. Gündən günə durmadan yüksəlir rifahımız. Bir daha pozulmasın bizim də növrağımız. Xalq öz müqəddəratın özü həll edirindi. Başqasının ayağı bu torpaqdan kəsildi. Çiçəklənir, möhkəmlənir müstəqil həyatımız. Gülümsəyən günəşlə açılır sabahımız. Bu inkişaf, tərəqqi daha da yüksələcək. Bizimdir xoş səadət, bizimkidir gələcək.